Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bu gün sizə tam əşyalı, kupçalı bir mənzil təqdim edəcəm. Mənzilimiz əsas yolun tam üzərində yerləşir. 12 mərtəbəli binanın 9-cu mərtəbəsindədir əziz izləyicilər. Keçək mənzilimizdən tanış edim sizləri. Yekunda tam dəqiq məlumat nəzərinizə çatdıracağam. Gedək mənzilimizdən tanış olun. Dəyərli izləyicilərim, mənzilimizin giriş hissəsindəyik. Dəhliz hissədə girişdən solda mənzilimizin boydan boya qardırobu var. Görürsünüz. Girişdən sağda isə mənzilimizin sanitar qovşağı və sanuzeli yerləşir. Buranı da göstərək zəhmət olmasa izləyicilərimizə. Səliqəli mənzildir. Görürsünüz, aksesuarlarına qədər hər biri quraşdırılıb. Üzbəüz gəldikdə isə mənzilimizin studiya mətbəx hissəsidir əziz izləyicilər. Görürsünüz, ideal şəkildə mətbəx mebeli var, çox səliqəlidir əşyalarda. Elektronika daxil bütün əşyalar qiymətə daxildir. Ümumi sahə 65 kvadratdır. Bir otaqdan 3 otağa düzəlmədir əziz izləyicilər. Girişdən solda mənzilimizin yataq otaqlarıdır. Bura mənzilin kiçik yataq otağıdır əziz izləyicilər. Burada da bütün əşyalar hər biri var. Mənzil həm tam yaşayış üçündür, həm də kirayə vermək olar mənzili. 550-600 manat mənzilin kirayə qiymətidir hal-hazırdakı bazar dəyəri ilə. Bura mənzilimizin böyük yataq otağıdır əziz izləyicilər. Mebellər hamısı dəst şəklindədir. Qonaq otağından da yataq otağından da eyni eyvana çıxışdır. Geniş bir eyvan da var. Gəlin buranı da göstərək. Şəhər panoramalı bir mənzildir. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir mənzilimiz. Panoramla göstərək zəhmət olmasa. Görürsünüz, əsas yolun tam üzərindədir. Marşrutlar bu yoldan keçir əziz izləyicilər. Tam səliqəli və əşyalı mənzildir əziz izləyicilər. Qaz, su, işıq daimidir, istilik sistemi kombidir. Keçək tam məlumat nəzərinizə çatdırım və böyük planda sizə mənzilimizin studiya zal hissəsini göstərim. Mənzilimiz Yeni Yasamalda Vital Klinikası FM inşaatının yaxınlığında yerləşir. Əsas yolun tam üzərində şəhər panoramalı, qaz, su, işıq daimi, kupçalı bir mənzildir. Ümumi sahəsi 65 kvadratdır. 12 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Alıb kirayə də verə bilərsiniz. Özünüz üçün də yaşayış üçün də tam yararlı bir mənzildir. Tam əşyalıdır. Videoda görünən bütün əşyalar da qiymətə daxildir. Mənzilimizin qiymətində endirim olub əziz izləyicilər. 145 min start qiymətdir. Real alıcı olarsa oradan da danışmaq olar. Qeydiyyatda da heç kim yoxdur mənzildə. Alqı-satqı günündə açar təhvil veriləcək. Sağ olun, var olun.